Meyxanaçı Rəşad Dağlının oğlu Yusif Əmirov sosial şəbəkədə paylaşımı ilə diqqət çəkib. Meyxanaçının oğlu atası Rəşad Dağlının həbsdən anasının doğum gününə gül göndərdiyini vurğulayıb. Ana, inşallah ata sənə bir də belə gül göndərməz. Özü qapını açıb şəxsən səni təbrik edər. Qeyd edək ki, Rəşad Dağlı 14 bıçaq zərbəsi ilə qonşusu İskəndər Mehdiyevi qətlə yetirib. Gecə Əməkdar artist Nailə İslamzadə Amerikaya yollanıb. Aparıcı Times Square-dən görüntüsünü sosial şəbəkə izləyiciləri ilə paylaşıb. Times Square gecə yarısı, elə bil gündüzdür, bu qədər insan var, deyə Nailə İslamzadə bildirib. Xalq artisti Qurban İsmayılov Tallinn Black Nights Film Festivalında ən yaxşı aktor nominasiyası üzrə qalib olub. Bu barədə layihənin prodüserlərindən olan Fariz Əhmədov paylaşım edib. Qeyd olunub ki, sənətçi Mərmər Soyuğu filmindəki roluna görə sözü gedən mükafata layiq görülüb.